Koreya yarımadasında da gərginlik davam edir. Cənubi Koreya hərbiçiləri Sarı dənizdə naməlum hava şarını vurublar. Bu barədə Yonhap agentliyi məlumat yayıb. Bildirdir ki, ölkənin qərbində dəniz sərhədini keçən obyekti vurmaq üçün K1 təyyarəsi havaya qaldırılıb. Mühərriksiz uçan aparatın ölçüsü 2 metrə qədər olub. Vurulduqdan sonra dənizə düşən hava şarını tapmaq mümkün olmayıb. Rəsmi Seul naməlum obyektin Şimali Koreyadan gələ biləcəyini ehtimal edir. Lakin şarın Çinə məxsus olduğu da istisna edilmir. ABC 15. Yes, ma'am. Oh.